Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Röya Lə Nəcəbova, mərhum əməkdar artisti Aygün Hümbətova ilə bağlı paylaşım edib. Oxu az xəbər verir ki, Röya Ayxan həmkarının ailəsinə başsağlığı verib. Müğənni Aygün bəylərin ifasını paylaşaraq yazıb. Bütün Aygün bəylər sevərlərinə, ailəsinə başsağlığı diləyirəm. Allah rəhmət eləsin. Xatırladaq ki, illər öncə xalq artisti Röya Ayxan ilə əməkdar artisti Aygün bəylər arasında qalmaqal yaşanmışdı. Aygün bəylər efirdə Röya Ayxanı təhqir etmişdi. Röya Ayxan bu səbəbdən onu məhkəməyə vermişdi. Allah rəhmət eləsin.